Beyləqanda yerləşdirilən təcrübə stansiyasında yeni yaradılan taxıl sortlarının əkinindən gözlənilən nəticə əldə edilib. Həyata keçirilən işlər Kənd Təsərrüfatı Nazirliyi, Əkinçilik Elmi Tədqiqat İnstitutu və Aqrar Xidmətlər Agentliyinin Beyləqan Təlim Mərkəzinin birgə təşəbbüsü ilə gerçəkləşib. Əsas məqsəd bölgələrdə yeni sortların və texnologiyaların tətbiqi və bunların nümayişidir. Əldə olunan yerli sortların iqlimə uyğunlaşdırılması, xəstəliyə dözümlü olması vacib şərt olaraq götürülmüşdür. Bu məqsədlə Beyləqanda 24 yerli sortun sınağı gerçəkləşdirilib. Bu sortların yaradılmasına başlayanda torpaqlarımız hələ işğal altında idi. İndi isə toxumların öz bəhrəsini verməsi bu torpaqlarımızın azadlıqda olmasını əsil sevinç hissidir. Baxmayaraq ki, bu toxumların üzərində işləyən zaman hələ torpaqlarımız azad deyildi. Hər birimiz hər zaman inanırıq ki, torpaqlar yağı düşməndən azad ediləcəkdi və bu belə də oldu. Elə bu məqsədlə toxumların üzərində işləyirik. Yeni sortların sınaqdan uğurla çıxması ilə əlaqədar fermerlərlə birlikdə sahəyə baxış keçirilib. Bildiyiniz kimi, taxılçılıq kənd təsərrüfatının əsas strateji sahələrindən biridir, yəni ölkə üçün əhəmiyyətli bir sahədir. Bu baxımdan da Əkinçilik Elmi Tədqiqat İnstitutunun bugünkü gün həm fəaliyyət funksiyasına, mandatına daxil olan bitkilərdən biri də demək buğda və arpa bitkisidir və eyni zamanda bu bitkilərin əkili becərilməsi, fermer təsərrüfatlarında yayılması və yeni sortların yaradılması bu istiqamətdə Əkinçilik Elmi Tədqiqat İnstitutunun əsas fəaliyyəti bundan ibarətdir. Mən burada bütün zadlara, toxumlara baxdım. Beyləqan Aqrar Toxumçuluq Zadı Mərkəzi. Burada əsasən xudafərindir. Xudafərin çox güclü toxumdur. Harca mən belə hesab edirəm, dolluğuna görə, böyüklüyünə görə, həm də bunun samanının bəhliyinə görə hesab edirəm ki, bu 60-70 centner, yaxşı qullarsa 80 centner də verə bilər. Başlıca şərt vahid sahə hesabına daha çox məhsul almaqdır. Cəmilə Nəsirqızı, Aydın Yavərzadə, Dünya TV.